Bakı-Ələt-Qazax magistral yolunun Hacqabuldan keçən hissəsində zəncirvari qəza baş verib. Hərəkətdə olan tır idarə etməni itirərək avtomobil yolları dövlət agentliyinə məxsus asfalt çəkən maşına, daha sonra isə KAMAZ markalı yük avtomobilinə çırpılıb. Hadisə nəticəsində 10 nəfərin yaralandığı bildirilir. Həmin görüntüləri sizə təqdim edirik. Bakı-Qazax magistralının Hacqabul rayonundan keçən hissəsində dəhşətli ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, 02BT242 dövlət nömrə nişanlı avtobus yaxınlıqda işlər aparan qır avtomobil, yəni asfalt maşınına çırpılıb. Çırpılma nəticəsində 10 nəfərin xəsarət aldığı bildirilir. Hal-hazırda əraziyə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidməti, təcili tibbi yardım avtomobil və eyni zamanda polis cəlb edilib. Yolda kilometrlərlə çıxac meydana gəlib və Ekarusun çırpılması nəticəsində Ekarusun içində tamamən bir çox satış məhsulları olduğu bildirilir. Hal-hazırda dəhşətli qəzanın baş verdiyi ərazidən sizlərə canlı yayını göstəririk. Yaralılar Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirildiyi ilə bağlı məlumat almışıq və eyni zamanda tır həm də 04BK494 saylı avtomobilə də çırpılıb. Gördüyünüz kimi daş qamazıdır və nəticədə əlimizdə olan məlumatlara görə 10 nəfər xəsarət alıb. Hal-hazırda dəhşətli qəzanın baş verdiyi yerdən canlı yayımları sizə birbaşa çatdırırıq. Və maşın gördüyünüz kimi bu asfalt vuran avtomobilə çırpılıb. Yenə qeyd edirəm, yaralılar Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdiriliblər. Hal-hazırda da əraziyə təcili tibbi yardım avtomobili gəlməkdədir. Hal-hazırda ərazi Bakı-Qazax magistralının Hacqabul rayonundan keçən hissəsidir. İzləyicilərə bir daha çatdırırıq. Hal-hazırda dəhşətli qəzanın baş verdiyi yerdən birbaşa canlı görüntüləri ilk olaraq, doğru TV olaraq sizlərə çatdırırıq. Ümid edirik ki, ölən olmasın. Bəli, qəza faciə həqiqətən də çox dəhşətlidir. Qəzanın baş verdiyi yerin arxa tərəfində kilometrlərlə çıxac meydana gəlib. Onu da göstərək sizlərə. Baxın, görürsünüz, qəzanın baş verdiyi ərazidə kilometrlərlə çıxac meydana gəlib. Yol 10 nəfər gedib.
Təxmini məlumat nədir? 10 nəfər ya 11 nəfər? 11 nəfər, 10 nəfər. Əlimizdə olan hal-hazır ki, məlumat 10 nəfər olduğu ilə bağlı məlumat verilir və yaralıların artacağı ilə bağlı hələ ki, heç bir məlumatımız yoxdur. Və avtomobilin həm üzərində olan, həm də içərisində olan yüklərin əksəriyyəti gördüyünüz kimi yola tökülüb. Baxın, bax bu maşına, yəni asfalt vuran maşına çırpılıb. Bu da ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə məxsusdur. Hadisənin tam olaraq təfərrüatlarını bilmirik, ancaq gördüyümüz qədərindən hadisə bax bu cür baş verib, yəni çırpılıb həmin bu asfalt maşınına. Yəni burada işlər gedirdi. Səhv etmiriksə, bax görürsünüz də burada da işlərin aparıldığı ilə bağlı bax burada izlər var. Sizlərə qəza yerindən canlı yayımı Doğru TV olaraq təqdim edirik. Hələ ki, ölənlərlə bağlı heç bir məlumatımız yoxdur. Yəni, ölənlərin olması ilə bağlı hələ ki, heç bir məlumat verilməyib. Biz sadəcə hadisə yerindən birbaşa canlı yayım edirik. Qəzanın həqiqətən də miqyası çox böyükdür. Yayımı bəyənərək paylaşmağı unutmayın. Canlı yayımı bağlayırıq. Allahdan yaralılara şəfa diləyirik.